İsmailli'da mikroavtobusun qəzəyə düşməsi nəticəsində bir nəfər ölüb, 7 nəfər yaralanıb. Göyçay İsmailli avtomobil yolunda yol nəqliyyat hadisəsi baş verib. Qalan News-un xəbərinə görə hadisə bugün saat 10:00 radələrində Kürdmaşı və Qaraməryəm kəndləri arasında qeydə alınıb. Şəki-Bakı marşrut xətti üzrə hərəkət edən Ford Transit markalı sərnişin mikroavtobusu qarşıdan gələn VAZ-2199 markalı minik avtomobili ilə toqquşub. Hadisə nəticəsində VAZ-2199-un sürücüsü 1979-cu il təvəllüdlü Kərimov Malik Neyman oğlu hadisə yerində ölüb. 7 nəfər sərnişin 1966-cı il təvəllüdlü Rauf Həsənov, 1957-ci il təvəllüdlü Nazim Süleymanov, 1999-cu il təvəllüdlü Ruslan Neymanzadə, 1993-cü il təvəllüdlü Türkanə İsrafilli, 1970-ci il təvəllüdlü Tərlan İsmailov və adı hələ naməlum iki sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri və polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.